Prezident İlham Əliyevin sərəncamı ilə Səhiyyə Nazirinin müavinləri Nigar Ramizqızı Əliyeva, Elsevər Məmmədov oğlu Ağayev, Rahim Rəfailoğlu Əliyev, Viktor Kərimoviç Qasımov tutduqları vəzifədən azad olunub. Dövlət Başçısının digər sərəncamı ilə İlqar Əbilfəz oğlu Qasımov, Nadir Azərov oğlu Zeynalov və Rəsib Miskinoğlu İsmayilov Səhiyyə Nazirinin müavinləri təyin olunub. Bu barədə Səhiyyə Nazirliyinin rəsmi internet səhifəsində məlumat yerləşdirilib.